Hər vaxtınız xeyir, dəyərli izləyicilər. AXC TV-nin efirində bugünün xəbərlərini sizlərə mən Günel Elxan təqdim edəcəyim. Beləliklə, keçid alaq xəbərlərə. Bugün aprelin 14-dü, müqəddəs Ramazan ayının ilk günüdür. Bu il ölkə ərazisinin üfüqündə ay hilalının görünməsinə uyğun olaraq Ramazan ayının biri miladi təqvimlə aprelin 14-dünə təsadüf edib. Ramazan təqviminə əsasən ilk əhya gecəsi mayın 1-nə, ikinci əhya gecəsi mayın 3-ünə, üçüncü əhya gecəsi mayın 5-nə, sonuncu əhya gecəsi isə mayın 9-una təsadüf edəcək. Qədir gecələri Ramazan ayının 18-dən 19-una, 20-sindən 21-inə, 22-sindən 23-ünə keçən gecələrə təsadüf edir. Şəvval ayının 1-i 13 may fitr bayramıdır. Aprelin 9-unda Kürdə batan 5 yaşlı uşağın meyiti tapılıb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, Kür çayının Sabirabad rayonu Cəncan kənd ərazisindən keçən hissəsində başlanan axtarış işləri yekunlaşıb. Axtarışda olan 2016-cı il təvəllüdlü Hüseynli Hüseyn Şahin oğlunun meyiti bu gün aidiyyatı üzrə təhvil verilib. Əgər Ukrayna ölkənin şərqində müharibəyə başlasa, yeni torpaqlar itirəcək. Bu sözləri AXC TV-nin Azad Meydan verilişində Ukraynada yaşayan Azərbaycanlı tarixçi Eldar Tağıyev deyib. Əgər Ukrayna savaşa girsə, əlavə torpaq itirəcək Ukrayna. Ona görə Ukrayna gərək savaşa girməsin. Çünki Ukrayna hazır deyil savaşa. Onda çıxış yolu nədə görürsünüz? Necə etməlidir ki, bu torpaqlar qaytarılsın? Və yaxud da ki, əbədi olaraq əlvida mı deməlidir bu torpaqlara? Bilirsiniz, Ukraynanın müəyyən, yenə də deyirəm, müəyyən dairələrdən başqa, yəni dövlətin müəyyən strukturları və dövlətin müəyyən qədər milli əhval-ruhiyyəli insanlardan başqa. Yenə də deyirəm, ictimai fikir bu ərazilərin yenidən Ukraynaya qaytarılması haqqında fikirləşən yoxdur. Ətraflı AXC TV-nin YouTube kanalında izləyə bilərsiniz. Sosial təminat sisteminin mühüm komponenti olan pensiyaların məbləğində artım 2021-ci ilin 3 rübündə də davam edib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, yanvar-mart aylarında pensiyaların orta aylıq məbləği ilin əvvəlinə nisbətən 11,8% artaraq 1 aprel tarixinə 332 manata çatıb. O cümlədən, yaşa görə pensiyaların orta aylıq məbləği 362,3 manata çatıb ki, bu da ilin əvvəli ilə müqayisədə 10,7% çoxdur. Ağsu rayonunda rayon sakini 2011-ci il təvəllüdlü Məhərrəmli Nəzirin Səbuhi qızı həmin prospektdə yolu keçmək istəyərkən onu dövlət yol polis avtomobilini idarə edən polis əməkdaşı Ağsu rayon sakini Kərimov Cavid Nərmanoğlu vurub. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb və Nəzirin Məhərrəmli elə xəstəxanada dünyasını dəyişib. Türkiyə hava-hava raketini uğurla sınaqdan keçirib. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Twitter səhifəsində yazıb. Türkiyə hava-hava raket texnologiyasına sahib azsaylı ölkələrdən biri olmağı bacardı. Gənc texnologlarımız və mühəndislərimizin Göktuğ layihəsi çərçivəsində inkişaf etdirdikləri hava-hava raketimiz Bozdoğan ilk atəşdə hədəfi tam vurdu, o deyib. Gürcüstan parlamentinin 6 deputatı Hakim Gürcü Arusu Demokratik Gürcüstan Partiyasından istifa verib. Onlar keçmiş baş nazir Georgi Qaxaryanın komandasına qoşulacaq. Bildirilir ki, Qaxarya partiya yaratmağı planlaşdırır. Pandemiya səbəbiylə sərnişin daşımada yaranmış fasilə dövründə Bakı metropolitenində daha bir mühüm yenilik həyata keçirilir. Bildirilir ki, metropoliten tarixində ilk dəfə istismarda olan stansiyanın hər iki yolu yeni tipli infrastruktur üzərində qurulur.